Qastığı Fransa'dan yeniden Almanya'ya getirilen Rafael Piriyev adlı Azerbaycan vatandaşının barisindeki deportasiya kararı icra edilecek. Piriyev ötən gün Fransa'dan təyyarə ilə Almanya'nın Hamburger eyaletinə getirilib. O, hazırda havalimanının yaxınlığında yerleşen deportasiya mərkəzində saxlanılır. Piriyev mərkəzin təhlükəsizlik xidmətinin əməkdaşları ilə mübahisə edib, onları təhqir etdiyi üçün tək nəfərlik kameraya köçürülüb. Yaxın günlərdə onun təyyarə ilə İtaliyaya deportasiya edilməsi gözlənilir. Xatırladaq ki, Rafael Piriyev bir neçə gün əvvəl Fransa'da saxlanılıb. O, Almanya'ya İtalya vizası ilə daxil olduğundan sığınacaq istəyi ilə bağlı müraciəti baxılmadan Dublin sazişinə əsasən İtalya Miqrasiya İdarəsinə yönləndirilib. Azərbaycan vətəndaşı qərardan məhkəməyə bir neçə dəfə şikayət edib, ancaq məhkəmə onun sığınacaq istəyinin yalnız viza aldığı Avropa ölkəsində baxıla biləcəyini əsas gətirərək barəsində deportasiya qərarı verib. Rafael Piriyev sosial şəbəkələrdə Azərbaycan hökuməti və müxalifəti barədə təhqiramiz çıxışları ilə tanınır.